dövlət qulluğu ilə bağlı bəzi məsələlərin tənzimlənməsi haqqında Nazirlər Kabinetinin 2004-cü il 28 sentyabr tarixli 142 nömrəli qərarında dəyişiklik edilib. Qafqaz İnfo xəbər verir ki, dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin xadimə, dalandar, bağban, gözətçi, ocaqçı, ixtisas dərəcəsi olmayan fəhlə və s. aylıq vəzifə maaşları 2019-cu ilin martın 1-dən aşağıdakı məbləğlərdə müəyyən edilib. Ali kateqoriya dövlət orqanlarında 220 manat, birinci kateqoriya dövlət orqanlarında 210 manat, ikinci və üçüncü kateqoriya dövlət orqanlarında 200 manat, dördüncü və beşinci kateqoriya dövlət orqanlarında 180 manat.